Rusiya Ermənistanda yerləşən Erebuni hərbi hava bazasına İl-76 və dünyanın ən böyük yük təyyarəsi olan An-124 Antonov təyyarələri ilə naməlum yüklər daşıyır. Məlumata görə Antonov təyyarələri Erebuniya döyüş vertolyotları aparır. Qalanyus xəbər verir ki, bu barədə Telegramda Zapiski Ahotnika kanalı yazıb. Səhifədə Rus pilotlarının rabitə danışığı və peyk görüntüləri paylaşılıb. 55 дорожного, следуйте Ереван, 3-2, 45, вы приняли. На связи. Daşınan yüklərin daha sonra Dağlıq Qarabağa aparılacağı bildirilir. Maraqlı məqam ondadır ki, imzalanan bəyannamədə Rusiyanın Dağlıq Qarabağa 90 ZTR, 380 avtomobil texnikası və 1960 nəfərlik sülhməramlı heyətinin yerləşdirilməsi yer alıb. Döyüş vertolyotları bəyannamədə qeyd olunmayıb.